Salam, hoş gördük sizin hər birinizi. Bugün mən İlahə müəllimə yeni mövzumuzla sizin qarşınızdayım. Uşaqlar, bugün biz kosmosdan danışacağıq. Bundan sonraki bir neçə dərsimizi biz kosmosa, səma cisimlərinə həsr edəcəyik. Bugünkü mövzumuzun adı Uçun Aya, Ulduzlara. Görək, mövzumuzda nədən danışılır? Birinci tapşırığımızda müxtəlif şəkillər verilib və şəkillərin yanında onları izah edəcək cümlələr var. Gəlin şəkillərimizə və cümlələrimizə nəzər salaq. Birinci şəkilimiz, bəli, ulduz şəkilidir. Mən ulduzam, gecələr göydə parlaq nöqtə kimi görünürəm. Əlavə olaraq demək olar ki, mənim sayım xeyli çoxdur. Çünki ulduzların sayı həddindən artıq çoxdur. Mən günəşəm, ətrafımdakı planetlərə işıq və istilik verirəm. Əlavə deyə bilərik ki, günəş cəmi bir ədəddir. Mən yer planetiyəm, günəşin ətrafında fırlanıram. Uşaqlar, yer planeti haqqında əlavə nə deyə bilərik? Ola bilər, deyə bilərik ki, insanlar, heyvanlar, bitkilər yer planetində yaşaya bilirlər. Çünki yer planetində canlıların yaşaya bilməsi üçün şərait yaxşıdır. Mən ayam, yerin ətrafında fırlanıram. Eyni zamanda deyə bilərik ki, ay gecələr görünür, ay yerin peykidir. Mən raketəm, aya və planetlərə yol açıram. Raketin içində isə kosmosa səyahət edən insanlar olur. Mən kosmonavtam, raketlə kosmosa uçuram. Bayaq dediyimiz raketin içində kosmosa səyahət edən insanlar kosmonavtlar adlanır. Uşaqlar, bundan əlavə mən sizə ayın yerin peyki olduğunu dedim. Bəs peyk nədir? Peyk planetlərin ətrafından fırlanan səma cismidir və yaxud da ki, yerdən göndərilmiş bir qurğu, belə də deyə bilərik. Sırada bizim şeirimiz var. Gəlin şeiri bərabər oxuyaq. Kosmonavtı görürük. O, xüsusi bir geyimdə, kosmosda nə isə edir. Görək o nə edir və əynindəki nədir onun. Mənim kiçik ulduzlarım, oğullarım, şən qızlarım. Mən bu gözəl kainatın sirlərini açmamışam. Hələ aya, ulduzlara uçmamışam. Siz böyüyün, tez böyüyün. Uçun aya, Veneraya, boşluqları yara-yara. Yupiterə ya da Marsa yollar açın ulduzlara. Müəllifin bizdən, uşaqlardan nə istədiyi aydındır. Özünün hələ edib bitirə bilmədiyi, kainatın açıb aça bilmədiyi sirlərini bizim açmağımızı istəyir. Şeirimizdə bir xeyli tanış olmayan sözlər var idi. Gəlin onlarla tanış olaq. Birinci sözümüz kosmos. Uşaqlar, biz raketdən danışdıq, raketin içində səyahət edən kosmonavtdan danışdıq. Bəs bu raket, kosmonavt hara gedir? Bəli, onlar kosmosa gedir. Kosmosa gedib, orada nələrisə müşahidə edirlər, bizə məlumatlar verirlər. İkinci sözümüz isə kosmonavt sözüdür. Kosmonavt kosmosa səyahət edən insanlara deyilir. Və onu da deyim ki, hər insan istədiyi vaxtı kosmosa səyahət edə bilməz. Bunun üçün xüsusi hazırlıqlı insanlar lazım olur və onlar uzun müddət məşq edirlər. Növbəti sözümüz planetdir. Planet səmada günəşin ətrafında fırlanan cisimlərdir. Raket isə kosmosa kosmonavtları aparan bir vasitədir. Kainat, uşaqlar, günəşi, ulduzları, planetləri, ayı və bütün göy cisimlərini özündə saxlayan yer kainat adlanır. Bizim C tapşırığımızda soruşur ki, şeirdə şair uşaqları hansı səma cisminə bənzədir? Bəs niyə ona bənzədir? Bəli, doğru dediniz. Uşaqları o, ulduzlara bənzədir. Niyə? Niyə günəş demir? Niyə yer kürəsi demir? Məhz ulduzlar deyir. Bəli, çünki günəş də bir dənədir. Yer planeti də bir dənədir.
Amma ulduzlar uşaqlar qədər çoxdur. Səma cisimlərinin adlarını nöqtələrin yerinə yazmaqla cümlələri dəftərinizə köçürün. Bərabər biz həmin boşluqda hansı səma cisimləri olmalıdır? Bunları müəyyən edək, siz isə eşitdiklərinizi dəftərinizdə yazarsınız. İşıq və istilik mənbəyidir. Uşaqlar, bütün dünyanı işıqla təmin edən, bütün dünyanı qızdıran səma cismi hansıdır? Bəli, günəş, birinci. Yerdə günəş yazacaqsınız. Ay nəyin ətrafında fırlanırdı? Bəli, ay yerin ətrafında fırlanır, yer planetinin. Gecələr göydə parlaq nöqtə kimi görünür. Göyə baxdığımızda gecələr, orada balaca-balaca nöqtələr görürük, parlaq nöqtələr. Əslində onlar nədir? Bəli, ulduzlar. Yer nəyin ətrafında fırlanır? Doğru tapdınız, yer günəşin ətrafında fırlanır. Həmin tapdığımız sözləri mütləq qeyd edərsiniz. B tapşırığında izahları oxu, uyğun gələn şəkilləri çək və altında adlarını yaz deyir. İstilik və işıq mənbəyi nə idi? Afərin sizə, bu günəş idi. Uşaqlar, günəş hansı rəngdə olmalıdır? Sarı rəngdə. Gəlin günəşimizi çəkək və altındakı yerdə adını yazaq. Və altında adlarını yazaq. Uşaqlar, əvvəlki dərslərimizdən öyrənmişik ki, səma cisimlərinin adları mütləq böyük hərflərlə yazılmalıdır. Çünki ondan bir dənədir. Yerin ətrafında fırlanır. Yerin ətrafında fırlanan səma cismi hansıdır? Bunu müəyyən edəcəksiniz. Çünki əvvəlki tapşırıqda bunun haqqını danışmışdıq. Və şəkilini çəkərək altında adını böyük hərflə yazacaqsınız. Günümüzün son tapşırığı şeirdə adı çəkilən səma cisimlərinin adlarını əlifba sırası ilə yazdı. Bunun üçün birinci biz həmin səma cisimlərini müəyyən edək, ondan sonra onları əlifba sırası ilə düzərik. Mənim kiçik ulduzlarım, oğullarım, şən qızlarım, mən bu gözəl kainatın sirlərini açmamışam. Hələ aya, ulduzlara uçmamışam. Siz böyüyün, tez böyüyün, uçun aya. Biz artıq ay sözünün altına xətt çəkmişik, ikinci dəfə ehtiyac yoxdur. Veneraya, boşluqları yara-yara. Yupiterə ya da Marsa, yollar açın ulduzlara. Uşaqlar, Venera, Yupiter, Mars bizim yer planeti kimi başqa bir planetlərdir. Gəlin bunları əlifba sırası ilə düşünək. Bunun üçün biz mütləq əlifba sırasındakı hərflərin ardıcıllığını bilməli və sadalamalıyıq. Bizim birinci hərfimiz A. Deməli, ay sözünü biz birinci yazacaq. Sonra hərfləri sıralaya-sıralaya baxaq. Hansı hərfi rastlayarıqsa üzərinə 2 qeyd edərik. B, C, Ç, D, E, Ə, F, G, G, H, X, I, I, J, K, K, G, L, M, N, O, Ö, P, R, S, Ş, T, U, Ü, V, Y. Son hərfimiz Z. Onunla da bir səma cismimiz yoxdur burada. Deməli, yazacaqsınız birinci ay, Mars, ulduz, Venera, Yupiter. Bununla da mən sizinlə sağollaşıram. Gələn görüşlərimizdə görüşənə qədər. Hələlik! Salam əziz dostlar, riyaziyyat dərsimizin vaxtı çatıb.
Dersimizin bugünkü mövzusu diaqramdır. Bunun üçün biz sizinlə dərslik səhifə 68 və 69-da verilən qayda və tapşırıqlarla tanış olacağıq. Araşdırma və müzakirə bölməsinə diqqət yetirək. Elxan, Samir və Səbinə hər biri basketbol səbətinə 10 dəfə top atdı. Uşaqlar topu səbətə saldıqca lalə uyğun rəngdə kubları üst-üstə qoydu. Diqqət yetirsəniz, uşaqların hər birinin əlindəki topların rəngi ilə kubların rəngi eynidir. Gəlin əvvəlcə hər uşağın neçə top saldığını müəyyən edək. Bunun üçün kubları sayaq. Elxan neçə top atıb? Əlbəttə ki, 5. Samir 6. Səbinə isə 4 top salıb səbətə. İndi isə suallara cavab verməyə çalışaq. Kim səbətə ən çox top saldı? Əlbəttə ki, Samir 6 top saldı. Kim səbətə ən az top saldı? Saylara diqqət yetirək. Səbinə ən az top saldı. O cəmi 4 top sala bilmişdi. Elxan neçə topu səbətə sala bilmədi? Hər uşaq 10 dəfə top atırdı. Elxan 10 topdan 5-ini səbətə atıbsa neçəsini ata bilməyib? Gəlin müəyyən edək. 10 çıxılsın 5 bərabərdir 5-ə. Uşaqlar səbətə cəmi neçə top saldılar? Salınan topların sayını biz artıq göstərdik. İndi isə gəlin onların cəmini tapaq. 5 üstəgəl 6 üstəgəl 4 bərabərdir 15. Uşaqlar cəmi 15 top sala bildilər. Öyrənmə bölməsinə nəzər yetirək. Əşyaların sayını üst-üstə çəkilmiş düz bucaqlarla göstərəndə sütunlu diaqram alınır. Məsələn, şagirdin çantasında 3 kitab, 5 dəftər və 2 qələm var. Əvvəlcə bu məlumat bizə cədvəl şəklində verilir və siyahı şəklində verilən ləvazimatların adlarının qarşısında hər ləvazimatdan neçə ədəd olduğu qeyd olunur. Piktoqramda isə həmin ləvazimatların adları qarşısında ləvazimatın sayı qədər təsvir verilir. Məsələn, 3 kitabdırsa 3 ədəd kitab təsviri verilir. Diaqramda isə biz diaqramın aşağı hissəsində həmin ləvazimatların təsvirlərini veririk. Diaqramın sol tərəfində ədədlər verilir ki, bu ədədlər hər əşyadan neçə dənə olduğunu göstərəcək. İndi isə cədvəldəki məlumatlara baxaq və diaqrama nəzər yetirək. Cədvəldə verilir ki, 3 ədəd kitab var. Deməli, biz diaqramdakı kitab təsvirinin üzərində 3 ədəd xananı rəngləməliyik. Və yaxud da biz 3 ədədinin bərabərinə qədər kitabın üstündəki xanaları rəngləməliyik. Dəftərlərin sayı 5-dir. Deməli, biz dəftər təsvirinin üzərindəki xanaları 5 ədədinə qədər rəngləyəcəyik. Bu zaman 5 xananı rəngləmiş olarıq. Qələmlərin sayı 2-yə bərabərdir və biz 2 ədədinə qədər qələmin üstündəki xanaları rəngləyəcəyik və 2 ədəd xana rəngləmiş olacaq. Bələdçi bölməsindəki tapşırığa nəzər yetirək. Lalə bir neçə yoldaşından sevdiyi meyvənin adını soruşdu. O, hər meyvəni neçə uşağın sevdiyini diaqramda təsvir etdi. Diaqrama əsasən suallara cavab verin. Nümunəyə baxaq, hansı meyvəni ən az sayda uşaq xoşlayır? Diaqrama nəzər yetirək, hansı meyvənin üstündə rənglənən xanalar ən azdır? Diaqrama baxan kimi görünür ki, portağalın üzərində rənglənən xanalar ən azdır. Deməli, ən az uşaq portağalı sevilmiş. A bəndindəki suala nəzər yetirək, narı neçə uşaq xoşlayır? Diaqramdan nar təsvirini tapırıq, indi isə onun üzərində neçə xananın rəngləndiyini sayaq. Və yaxud da nar təsvirinin üzərindəki rənglənmiş xanaların bitdiyi yer hansı ədədə uyğun olduğuna nəzər yetirək? 6-ya. Deməli, narı 6 nəfər sevirmiş. B bəndi alma və narı birlikdə neçə uşaq xoşlayır? Almaları sevən uşaqların sayına diqqət yetirək. Diaqramdan da görünür ki, almaları sevən uşaqların sayı 5-ə bərabərdir. Narı sevən uşaqların sayı isə az öncə müəyyən etdik ki, 6-ya bərabərdir. İndi isə gəlin onların cəmini tapaq. 5 üstəgəl 6 bərabərdir 11. 9 uşağın xoşladığı meyvə hansıdır? Diaqramda 9 ədədini tapaq və baxaq, 9 ədədinə qədər hansı meyvənin üzərindəki xanaları rəngləmişik? Əlbəttə ki, bananın. Deməli, 9 uşaq bananı sevirmiş. Tapşırıq 1. Elxan zooparkda gördüyü bəzi heyvanların sayını diaqramda təsvir etdi. Suallara cavab verin.
Əvvəlcə gəlin diaqrama nəzər yetirək. Diaqramda zooparkda olan heyvanlar barədə məlumat verilib. Sol tərəfdə heyvanların sayı, diaqramın aşağı hissəsində isə heyvanların təsviri verilib. Təsvirə baxanda biz başa düşürük ki, zooparkda fil, zürafə, şir və zebr var. İndi isə gəlin suallara cavab verməyə çalışaq. Zooparkda neçə fil var? Fil təsvirinin üzərində neçə xana rənglənib? 5 xana. Deməli, fillərin sayı 5-ə bərabərdir. Hansı heyvanın sayı 7-dir? 7 ədədinə qədər rənglənən hansı təsvirdir? Zürafə. Deməli, zürafənin sayı 7-yə bərabərdir. Elxan zooparkda ən çox hansı heyvanı gördü? Ən çox üzərində xanalar rənglənən heyvan hansıdır? Zebrdır. Deməli, Elxan ən çox zebr gördü. Şirlərin sayı fillərin sayından nə qədər azdır? Fillərin sayını müəyyən etdik ki, 5-dir. Şirlərin sayına baxaq. Neçə ədəd şir var? Doğrudur, 2 ədəd. İndi isə gəlin onların say fərqini tapaq. 5 çıxılsın, 2 bərabərdir 3-ə. Diaqramda düzbucaqlıları yanaşı da təsvir edə bilərik. Bu zaman onun mənası dəyişməyəcək. Məsələn, kitabların sayı 3, dəftərlərin sayı 5, qələmlərin sayı 2 olduğunu göstərən cədvəl verilib. Gəlin bu məlumatları yenə diaqramda təsvir edək, amma bu dəfə xanaları yan-yana qoyaq. Bu dəfəki diaqramımızda ləvazimatların təsviri sütun şəklində, cədvəlin aşağı hissəsində isə onların sayını göstərən ədədlər veriləcək. Məsələn, kitabların sayı 3-dür. Deməli, biz 3 ədəd xananı rəngləyəcəyik. Dəftərlərin sayı 5-dirsə, biz 5 ədəd xananı rəngləyəcəyik. Qələmlərin sayı 2-dirsə, 2 ədəd xananı rəngləyəcəyik. Rənglədiyimiz xanaların sonuncusu aşağıdakı ədədlərə diqqət yetirsək, həmin ləvazimatların elə sayını göstərir. Gəlin bir neçə tapşırığa nəzər yetirək. Yaz tətilində Samirin sinif yoldaşlarından 5-i muzeyə, 8-i zooparka, 10-u isə kitabxanaya getdi. Bu məlumatı dəftərdə diaqram şəklində təsvir edin. Gəlin məlumatları bir-bir diaqramda təsvir edək. Yoldaşlardan 5-i muzeyə gedib. Muzey xanasının qarşısında 5 sayda xana rəngləyək və yaxud da muzey sözünün qarşısında 5 ədədinə qədər xanaları rəngləyək. Sinif yoldaşlarından 8-i zooparka gedib, zoopark sözünün qarşısındakı xanalardan 8-ini və yaxud da 8 ədədinə qədər olan hissəni rəngləyək. Sinif yoldaşlarından 10-u isə kitabxanaya getdi. İndi isə kitabxana sözünün qarşısındakı 10 xananı və yaxud da 10 ədədinə qədər olan xanaları rəngləyək və diaqramımız hazırdır. Tapşırıq 3. Aynur bağçadakı güllərin sayını cədvəldə yazdım. Amma onu diaqramda təsvir edəndə səhvlərə yol verdi. Onun səhvlərini tapın. Cədvəldəki məlumatlara diqqət yetirək, güllərin adı siyahı şəklində verilib, nərgiz, zambaq, lalə və qızıl gül. Qarşısında isə hər güldən neçə ədəd olduğu qeyd olunub. İndi isə gəlin bu məlumatları diaqramda yoxlayaq. Nərgiz gülündən 9 ədəddir. Baxaq görək, nərgiz gülünün qarşısında 9 ədəd xana rənglənibmi? Bəli, nərgiz gülünün qarşısında 9 ədəd xana rənglənib. Zambaq 8 ədəd. Baxaq, zambaqın qarşısında 8 ədəd xana rənglənibmi? Xeyr, 7 ədəd xana rənglənib. Gəlin, tamamlayaq. Daha bir xana rəngləyək. Lalə gülünün sayı 5-dir. Diaqramda neçə ədəd xana rənglənib? 5 ədəd. Lalə güllərinin sayı doğrudur. Qızıl gül 7-dir. Diaqramda isə 6 xana rənglənib. Gəlin, daha bir xananı rəngləyək. Beləliklə, diaqramımız hazırdır. İş dəftəri səhifə 67, 68 və 69-da olan bir neçə tapşırıqada nəzər yetirək. Samir akvariumdakı balıqların sayını cədvəldə qeyd etdi. Cədvələ əsasən diaqramı tamamla. Suallara cavab ver. Cədvəldə balıqlar və hər balıqda neçə ədəd olduğu təsvir olunub. Gəlin bu məlumatı diaqrama köçürək. Sarı balıqların sayı 3-ə bərabərdir. Deməli, sarı balıqların qarşısında 3 ədəd xananı rəngləyəcəyik. Rəngləyək. Göy balıqların sayı 2-yə bərabərdir. Deməli, biz 2 ədəd xananı rəngləyəcəyik. Rəngləyək. Çəhrayı balıqların sayı 5-ə bərabərdir. Gəlin, 5 ədəd xananı rəngləyək. Və yaşıl balıqların sayı 3-ə bərabərdir. 3 ədəd xanamızı rəngləyək.
Cədvələ əsasən diaqramımız artıq hazırdır. İndi isə suallara cavab verək. Akvariumda ən çox hansı balıqdan var? Haşiyəyə al. Biz bunu cədvəldən və yaxud da diaqramdan da müəyyən edə bilərik. Ən çox hansı balıqdır? Doğrudur, çəhrayı balıq. Akvariumda ən az hansı balıqdan var? Haşiyəyə al. Ən az sayda olan balıq hansıdır? Doğrudur, göy balıq. Sarı və yaşıl balıqlar birlikdə çəhrayı balıqlardan neçə dənə çoxdur? Əvvəlcə, sarı və yaşıl balıqların sayları cəmini tapaq. Hər ikisinin sayı 3-ə bərabərdir. Yəni, 3 + 3 bərabərdir 6. İndi isə gəlin görək, sarı və yaşıl balıqların birlikdə sayı çəhrayı balıqdan neçə ədəd çoxdur? Çəhrayı balıq 5 ədəddir. Deməli, misalımız olacaq, 6 + 5 = 1-ə. Anar, Səbinə və Lalə ən yaxın dostlarının adlarını söylədilər. Hər uşağın dostlarının sayını diaqramda təsvir et. Diaqramda uşaqların adları qeyd olunub, indi isə gəlin hər birinin neçə dostu olduğunu biz tamamlayaq. Anarın neçə dostu var? Samir, İlkin, Afaq, yəni 3 dostu. Deməli, Anarın adının qarşısında 3 ədəd xananı rəngləyəcəyik. Səbinənin 4 dostu var. Azər, Gülər, Kəmalə və Leyla. Səbinənin adının qarşısında 4 xananı rəngləyək. Lalənin isə 4 dostu var. Nərgiz, Sevinç, Əli və İsmail. 4 ədəd xananı rəngləyək və beləliklə uşaqların dostlarının sayını göstərən diaqramımız hazırdır. İş dəftərində olan digər tapşırıqları yerinə yetirməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Hello, my dear friends. How are you? I'm fine, thanks. Our today's lesson, revision 2, units 5 to 8. What is it? Yes, it is a shirt. What color is the shirt? Yes, it is blue. It is a blue shirt. Have you got a shirt? What color is your shirt? What is it? It is a jacket. What color is a jacket? Yes, right you are. It is pink. Have you got a jacket? What color is your jacket? What is it? It is a shirt. What color is a shirt? Yes, it is blue. It is a blue shirt. Have you got a shirt, girls? What color is your shirt? What are they? They are pants. What color are the pants? Yes, right, you are. They are blue. They are blue pants. Have you got pants? What color are your pants? What are they? They are shoes. What color are the shoes? Yes, they are pink. Have you got shoes? What color are your shoes? What are they? They are sneakers. What color are the sneakers? Yes, right you are. They are red. Have you got sneakers? What color are your sneakers? What is it? It is a cap. What color is a cap? Yes, purple and green. Have you got a cap? What color is your cap? What is it? It is a t-shirt. What color is a t-shirt? Yes, it is green. Have you got a t-shirt? What color is your t-shirt? What is it? It is an eye. We have two eyes. What is it?
It is an ear. We have two ears. What is it? It is a nose. We have one nose. What is it? It is a mouse. We have one mouse. What are they? They are teeth. Teeth. What is it? It is a head. We have one head. What is it? Right, you are. It is a finger. We have 10 fingers. What are they? They are legs. We have 2 legs. Who is she? Yes, she is a grandma. Grandma. Have you got a grandma? How many grandmas have you got? 2 grandmas. Yes, right you are. Who is he? Yes, he is a grandpa. How many grandpas have you got? Right you are. 2 grandpas. Who is she? Yes, she is my mom. Mom. And who is he? Yes, he is dad. Dad, right you are. And who is he? Yes, he is my brother. And who is she? Yes, she is my sister. Good for you. What is it? It is a dog. What color is a dog? It is a brown dog. Do you like dogs? What is it? It is a cat. What color is a cat? Right, you are. It is brown. Do you like cats? What is it? It is a cow. What color is a cow? Yes, it is white and black. What is it? It is a goat. What color is a goat? Yes, it is gray. What is it? It is a rooster. And what is that? It is a donkey. What color is a donkey? Yes, right you are. It is gray. What is it? It is a duck. Yes. What is it? It is a sheep. What color is a sheep? Yes, it is white. What is it? It is a horse. What color is a horse? Yes, it is brown. It is a brown horse. What is it? It is a rabbit. What color is a rabbit? It is gray and white. Thank you very much. What is your favorite animal? What is your favorite animal? My favorite animal is a horse. I like horse. The horse is my favorite animal. I don't like sheep. I don't like sheep. Now, my dear students, summer is coming. This is our last lesson for this year. I was so happy to be with you and help you. Enjoy your summer holidays, but don't forget to revise your lessons. Goodbye.